İlk dəfə keçirilən və planlaşdırılmasına çox vaxt sərf olunmuş 1-ci Amerika Birləşmiş Ştatları Azərbaycan Bank və Maliyyə Forumu Nyu-Yorkun əfsanəvi Garvard klubunda baş tutmuşdur. Tədbirdə The Carlyle Group, City Group, Bloomberg, Reuters, Maroon Capital Group, Dünya Bankı kimi şirkət və təşkilatların nümayəndələri iştirak etmişdir. Azərbaycan banklarından tədbirə Paşa Bank, Azərbaycan Beynəlxalq Bankı və Axis Bank qoşulmuşdur. Açılış nitqlərində Amerika Birləşmiş Ştatları Azərbaycan münasibətlərinin əhəmiyyəti, Azərbaycan haqqında məlumatın azlığı, Azərbaycan biznes adamları ilə qeyri-rəsmi fikir mübadiləsi imkanlarının məhdud olması vurğulanmışdır. Hal-hazırda ticarət əməliyyatları və sərmayə yatırımları əsasən enerji sektorunda təmərküzləşmişdir. Qeyri-enerji sektorunda qarşılıqlı əməliyyatların məhdud olmasına baxmayaraq, hər iki tərəf bu sahədə geniş imkanların olduğunu hesab edir. Digər Qafqaz ölkələri və Mərkəzi Asiya bazarları ilə müqayisədə Azərbaycanda Amerika Birləşmiş Ştatları şirkətləri tərəfindən yatırımların miqyası məhduddur. Potensial kifayət qədər istifadə edilməmişdir. Bunun səbəbi isə Azərbaycan şirkətləri haqqında məlumatın və bu şirkətlər tərəfindən davamlı təşəbbüslərin olmamasıdır. Burada mövcud olan imkanlar barədə Amerika Birləşmiş Ştatlarında kifayət qədər məlumat yoxdur. Qlobal banklar Azərbaycan bankları ilə müzakirələr aparmağa açıqdırlar. Citi və BNY Mellon nümayəndələri tədbirdə iştirak edərək müzakirələrin səmərəliyinə böyük töhfə vermişdilər. Özəl investorlar və qlobal sərmayəçilər inkişaf etməkdə olan bazarlarla bağlı imkanlardan istifadə etməkdə çox maraqlıdırlar. Qanunvericilik sahəsi üzrə ixtisaslı peşəkarlar Azərbaycanda 22 illik müstəqillik dövründə qanunvericilik çərçivəsi sahəsində əldə edilmiş nailiyyətlərdən məmnundur. Onlar qeyd edirlər ki, Azərbaycan digər inkişaf etməkdə olan bazarlarla müqayisədə daha böyük uğurlara imza atmışdır. İnfrastruktur və biznes mühiti sərmayə yatırımları üçün əlverişlidir. Əsas faktor münasib və peşəkar yerli Azərbaycan tərəfdaşlarını müəyyən etməkdir. Bu tədbir məhz bu məqsədə xidmət edir. Bir çox iştirakçılar səslənən nitqlərdən təəssüratlandıqlarını və natiqləri məlumatlarla təmin etməyə açıq olduqlarını bildirmişlər. Bir çoxları bugünkü müzakirələrin nəticəsi ilə maraqlanır və düzgün tərəfdaşlarla söhbət etmək üçün Azərbaycana səfər etməyi planlaşdırır. Həm sədr tədbirin uğurlu keçdiyini, bu tədbirin hər il keçirilməsinin əhəmiyyətli olduğunu söylədi.